biz buraxılışımıza bu dəfə də Müdafiə Nazirliyinin Azərbaycanın daha bir dilbər güşəsindən yaydığı videokadrların təqdimatı ilə başlayacaq. Zəngilan rayonunun 2-ci Alıbəyli kəndindən söhbət gedir. Qısa arayış verək bu yaşayış məntəqəsi haqqında. Həkəri çayının sahilində Bərgüşad silsiləsinə təyində yerləşir. Kəndin keçmiş adı Balabəyli olub. Yaşayış məntəqəsinə Ağdam rayonunda vaxtilə mövcud olmuş Alıbəyli kəndindən köçüb gəlmiş ailələr salıblar. Ərazisi əvvəllər Alıbəyli kəndinə məxsus yaylaq yeri olub. 1993-cü ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilən kənd 25 oktyabr 2020-ci ildə Şanlı Azərbaycan ordusu tərəfindən işğaldan azad olub. Hazırda paralel ekranda izlədiyiniz kadrlarsa Ağdam rayonunun Əlimədətli kəndindəndir. Yaşayış məntəqəsi rayon mərkəzindən 32 km şimal-qərbdə. Xaçın çayının sol sahilindən 2 km aralı Kiçik Qafqaz dağlarına aid olan Qarabağ silsiləsinin ətəyində yerləşir. 1993-cü il iyunun 15-də Ermənistan ordusu tərəfindən işğal olunana qədər Əlimədətli kəndində orta məktəb, klub, kitabxana, tibb məntəqəsi, xəstəxana, texniki peşə məktəbi, uşaq bağçası, rabitə şöbəsi və müxtəlif ticarət yaşı obyektləri olub. Xaçınçay su anbarı da bu kəndin ərazisindədir. İşğal altında olan bütün yaşayış məntəqələri kimi Əlimədətli kəndini də ermənilər dağıdıb, xarabalığa çeviriblər, özünüz də şahidlik edirsiniz hazırda. Və yaşayış məntəqəsi Azərbaycanın vətən müharibəsindəki qələbəsi nəticəsində şükürlər olsun ki, azadlığına qovuşub. Bəli, işğaldan azad olunan torpaqlarımızın hər yeni görüntüsünü izləyərkən orada erməni barbarlığının, erməni varvarlığının bir izini, bir imzasını görürük təəssüflər olsun ki, amma əsas olan məsələ ondan ibarətdir ki, biz öz doğma torpaqlarımıza qovuşduq. Amma əlbəttə ki, bunu heç vaxt unuda bilmərik ki, şəhidlərimizin qanı və canı bahasına Azərbaycanın igid oğullarının sayəsində biz bu sevinci yaşadıq.